Mənim oğlum hərbiçidir, vətən qulağıdır. Bəs siz kime qulağıdırsınız? Öləndən sonra 50 dərs verirsiniz. Yoldaş prezident imdat bildirir, səsimizə səs versinlər. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Rasim Həsənov deyir ki, o 2020-ci il avqust ayında infarkt keçirib və bədəninin bir hissəsi işləmir, əmək qabiliyyətini də itirib. Şikayətçi 3 aydır sənədlərini VİTEK-ə göndərməsinə baxmayaraq heç bir cavab verilmədiyini deyir. Şikayətçi üzünü ölkə başçısı İlham Əliyevə və Sahil Babayevə tutaraq ona kömək edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin özündən eşidək. Həsənov Rasim İnqilab oğlu, 1968-ci olmuşam, 2020-ci avqustun 1-də işib gün baş keçirmişəm, komva vəziyyətində Şirvan şəhər xəstəxanasına daxil olmuşam, müalicə almışam və müalicəm əsasında hal-hazırda sağ tərəfim işləmir, əmək qabiliyyətimi itirmişəm ümumiyyətlə. Müraciət eləmişəm şəhər xəstəxanası komissiyasına, məni komissiyanı keçirdiblər, təbib qol çəkib, lakin Əmək və Sosial Müdafiə Nazirliyində olan dokument sənədlərim təsdiq olunmur. Hal-hazırda müraciətim İlham Əliyev sizədir, prezident. Nə üçün mənə Sahil Babayev sənədlərimi təsdiq eləmir. Xahiş edirəm sizi artırırdı da. Bilmirəm bunlar məndən nə istəyir. Bilmirəm bu vermək istəmirlər yəqin ki. Xahiş edirəm bununla maraqlanasınız. Hər gedirəm mənə rədd cavab gəlir. Hansı əllər mərkən gedirəm dillə olmaz. Mən ölməliyəm onda. Bilmirəm mən nə ağrım. Xahiş edirəm sizdən. Sal babayım, siz hara baxırsınız? Mənim 50-yib dərdən vermək üçün mən kimə qarat edilməliyəm sizdən başqa? Öləndən sonra verərdi sizə, bu mənə lazım deyir. Bir oğlum hərbiçidir, o sizi qoruyur. Hal-hazırda Səngərdədir. Bir qızım tələbədir, oxuma imkanım yoxdur. Xahiş edirəm, mən 50 dərdən bir təsdiq eləsinlər. 3 saatdir sənədlərim toplayıb VİTEK-ə göndərilib. Anda VİTEK-dən xəbər yoxdur. Yazır ki, əlavə yoxlanış aparılır. Sal baba, bu nə deməkdir? Xahiş edirəm, bunu araşdırasınız. Mənim oğlum hərbiçidir, vətən qulağıdır. Bəs siz kimə qulağıdırsınız? Öləndən sonra 50 dərs verirsiniz. Xahiş edirəm, bunu araşdırasınız. Yoldaş prezident imdat bildirir, səsimizə səs versinlər. Sal baba evdən səs çıxmır.